Bəli, xəbərlərimizi davam etdiririk. Bura Azərbaycandır. Ölkə qanunlarla idarə olunur və bu qanunlar vəzifəsindən asılı olmayaraq hər kəs üçündür. Heç kəs qanundan üstün ola bilməz. Çox uzağa getməyək. Ölkə rəhbəri dəfələrlə istər sadə vətəndaşlara, istər məmurlara xəbərdarlıq edib. Onların hüquqi vəzifələrinin eyniliyini diqqətə çatdırsa da, görünür, bəzi məmurlar ya prezidenti eşitmir, ya da daşıdığı vəzifədən sui-istifadə edə biləcəyini düşünür. Süjeti izləyək. Ölkə prezidentinin son vaxtlar apardığı islahatlar və səlahiyyətlərindən sui-istifadə edən məmurları cəzalandırılması bir daha sübut edir ki, qanun qarşısında hər kəs bərabərdir. Heç kim qanundan üstün deyil və ola da bilməz. Prezident administrasiyasının sabiq rəhbəri və onun ətrafında bugünə qədər cərəyan edən bəzi məmurlardan başqa. Hər halda onlar belə düşünürdülər və Ramiz Mehdiyev belə də yaşamağa davam edərdi, əgər ölkə prezidenti onların dərsini verməsəydi. Cəmiyyət gözləyirdi ki, dövlət başçısı bu hadisəyə necə reaksiya verəcək və bugün baş verənlər, yəni toy sahibləri, Ramiz Mehdiyevin kürək sabiq millət vəkili İlham Əliyev və onun qudasının bugün inzibati qaydada məhkəməyə çıxarılaraq həbs edilməsi bu onu göstərdi ki, dövlətimizin başçısı bu cür qanun pozuntularına qarşı heç cür barışa bilmir və barışmadığını qeyd edirəm və ümumiyyətlə yəni onların bu hərəkətlərinə kifayət qədər hüquqi müstəvidə bir qiymət vermiş oldu. Bugün onların cəzalandırılması həm də xəbərdarlıq idi. Bu ölkədə yaşayırlarsa, ölkə qanunlarına tabi olmaqları da onlar üçün bir dərs oldu. Ramiz Mehdiyevin timsalında sözü gedən məmurlar o qədər də çox uzağa gedə bilməz bu gedişlə. Ramiz Mehdiyevin ölkə rəhbərinə nə dərəcədə dırnaqarası sadiq olduğunun da şahidi olduq. Əslində, son bir neçə gündə baş verənlərin pərdə arxasında vacib bir nüansa diqqət eləmək lazımdır. İstər operativ qərargahın, istərsə də ölkə rəhbərinin dəfələrlə verdiyi tövsiyəyə əks gedən Ramiz Mehdiyevin əsas məqsədi xalq hakimiyyət bağlarına zərbə vurmaq, ölkə rəhbərliyi ilə xalq arasında olan nüfuzuna zərər yetirməkdir. Belə olmasaydı, ölkənin ən nüfuzlu şəxslərindən biri nə operativ qərargahın, nə də ölkə rəhbərinin əmrini pozmazdı. Burada bir haşiyə çıxmaq istəyirik. Nüfuz demişkən, Ramiz Mehdiyev unudur ki, ona bütün səlahiyyətləri verən də başqası deyil. Bugün qarşısında nümayişkarənə şəkildə meydan oxumağa çalışdığı ölkənin ali baş komandanı cənab İlham Əliyevdir. Belə məqamda atalar yaxşı deyib. Çörəyi dizi üstündə olan insan cəzalandırılmayınca ağıllanmağına çarə yoxdur. Bu tədbirin özünün keçirilməsi və hazırki durumda, yəni operativ qərargahın tövsiyələri və tətbiq olunan qaydalar dövründə dövlət adından təbii ki, bu qaydalara hörmətsizlik edərək toy şənliyinin keçirilməsi təbii ki, dövlətə meydan oxumaqdır və saygısızlıqdır, saymamazlıqdır. Və belə olan halda yəni bu qaydaları, qanunları bilə-bilə kobud şəkildə Ramiz Mehdiyevin rəhbərliyi ilə pozulması və toy tədbirinin keçirilməsi və təbii ki, bu dövlətə və onun qanunlarına meydan oxumaq idi və bu heç cür başa düşülən deyildi və bu cür addımlar atlarkən yəqin hər şey hesablanmışdı ki, o adamlar tərəfindən, Ramiz Mehdiyev tərəfindən, onun toyu keçirdən digər yaxın qohumları tərəfindən ki, yəni bizlik və dövlət bizi buna görə heç nə etməyəcək və dövlətə sanki üstdən aşağı baxmağa cəhd etmişlər və son hadisə, yəni onların bu saygısızlığı dövlətə meydan oxumağı və nəticədə cənab prezidentin şəxsi nəzarəti ilə bu məsələnin araşdırılması, nəzarətə götürülməsi və sonda ona hüquqi qiymət verilməsi bir daha göstərdi ki, heç kim Azərbaycan dövlətinə meydan oxuya bilməz. Ramiz Mehdiyevin bu özbaşınalığının sonu nə oldu? Necə deyərlər, nəyə layiq idisə onu da aldı. Təbii ki, kürəkəni sabiq millət vəkili İlham Əliyev qaynatasının sərhədsiz nüfuzuna güvənməsəydi, toy da eləyə bilməzdi. Amma sabiq millət vəkili bugün qolu qandallı halda başa düşdü ki, qaynatasının nüfuzu dövlətin ali qanunlarından üstün deyil. Hələ 15 gün onun 4 divar arxasında düşünmək üçün kifayət qədər vaxtı olacaq. Ramiz Mehdiyev isə nə gözləyir, bunu zamanla biz də biləcəyik, elə onun özü də. Bir daha xatırladaq ki, şah qanun deyil, qanun şahdır.